İnsanlar il ərzində zamanının 120 gününü yatmağa, 82 gününü işləməyə, 22 gününü mobil telefon və sosial şəbəkələrə, digər vaxtlarını isə zəruri işlər və bank əməliyyatları üçün itirir. Banklar üçün tələb olunan vaxt sərfiyyatı hər prosesdə zamanımızın 2-3 saatini alır. Əməliyyat üçün növbə, dayanacaqlarda avtobus gözləmək və uzun tıxaclar. Bu saatlar isə illik hesablamalara görə təqribən 13 gün edir. Bizi düşünən Yapı Kredi ömrümüzdən alınan bu saatları internet bankçılıqla özümüzə qaytarır. Bank daxili və ölkə xarici pul köçürmələri, maaş, vergi, faktura ödənişləri, konvertasiya əməliyyatları, depozitlərin açılması və digər proseslər artıq 10 barmağımızın arasındadır. İndi zamanımız daha çox olacaq. Yapı Kredi internet bankçılıq. Bir ömür hədiyyəsi.